Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Neftçalada toy məclisində ölüm hadisəsi olub. Hadisə rayonun Dördlər kəndindəki eyni adlı Şadlıq Sarayında baş verib. 46 yaşlı Ramil Məmmədov iyunun 6-sında saat 21 radələrində həmin restoranda əmisi nəvəsinin kiçik toy məclisində infarkt keçirərək ölüb. İlkin məlumata görə Məmmədovun ürəyinə stent qoyulub. Faktla bağlı araşdırma aparılır.